Varsız ve yarımçıq dostlarımı, mənasız mahnılarımı, sigaret paçkalarımı, atıram səninlə çəkdiyim şəkillərimi, unut soyuq gecələr deyim sözlərimi, atıram orijinal CD və DVD disklərimi və yıxdığım illəri ilə qiymətli şeyşüylərimi, qoyuram sevgimi ötən 20-ci əsrdə, sevgini dondurmaq lazımdır bizə, əslində. Münasibət mənfi 40 dərəcə. Sigaret çəkib oxudum mənasız mahnılarımı, almışam skoç yapışdırıram cırdığım şəkilləri, SMS-lə yazıram gecələr dediyin sözləri, tapıram orijinal sən sevən DVD disklərini və yıxdığın illəri ilə qiymətli şeyşüllərini, mən səhv etmişəm sanki qan donmuşdu beynimdə, sevgini hiss etmək vaxtıdır bugün əslində. Münasibət mənfi 40 dərəcə. Yeah.